Məsələ o deyil ki, sən nə edirsən Allaha, miqdar lazım deyil ki, kəmiyyət lazım deyil ki, sən nə edə bilərdin, nə etdin, o lazımdır. Fil nə bilim, nə boyda tir götürür, qarışqa nə boyda arpa götürür. Mədilə qarışqa güclüdür filmdə. Məsələ budur. Sən hansı gücün müqabilində hansı işi gördün, bu idi məsələ. Mənim var dövlətim çoxdursa, mən gündə 10 nəfəri doydururamsa, biri bir kasıbdırsa, yeməyini biri ilə bölürsə, ondan gedirək söhbət. Məsələ o deyil. Mənim elmim nə boyda əhatə eləyir, amma mən nə boyda verirəm? Söhbət alimdən gedir. Mənim tələbələrim var. Necə dənə tələbəm var? 100 dənə. Sən ondan 1000 dənə yetişdirə bilərdin. 100 dənə yetişdirdin. Məsələ bu deyil.